Moon Jae-in qeyd edib ki, onun bu il 3 dəfə görüşdüyü Koreya Xalq Demokratik Cumhuriyyətinin lideri Kim Jong-un nüvə proqramını bağlamağa və səylərini ölkənin iqtisadiyyatını inkişaf etdirməyə yönətməyə söz verib. Biz sədr Kimin düzgün qərar qəbul etməsinə və nüvəsizləşməklə bağlı öhdəlik götürməsinə inanmalıyıq deyə Moon Jae-in bildirib. O həmçinin əlavə edib ki, indi növbə beynəlxalq ictimaiyyətə çatıb ki, Şimali Koreyanın seçiminə müsbət cavab versin və onu həvəsləndirsin. Cənubi Koreya prezidenti həmçinin əmin edib ki, onun ölkəsi Koreya Xalq Demokratik Cumhuriyyətinin dünya ictimaiyyətinin həyatında iştirakına yardım edəcək. Bu arada Amerikanın dövlət katibi Mike Pompeo oktyabr ayında Şimali Koreyaya səfər edəcək. Səfər çərçivəsində Koreya yarımadasının nüvəsizləşdirilməsi məsələsi müzakirə olunacaq. Bununla yanaşı Amerika prezidenti Donald Trump'la Şimali Koreya lideri Kim Jong-un arasında görüşün təşkili məsələləri də müzakirə olunacaq.